Melahat Hanım, atılan bütün adımlar, yani negatif adımlar, formasından, karakterinden asıl olmayarak bütün adımlar sözsüz şu devletin ziyanlarıdır. Azerbaycan'da nazirler hapsolundu, nazir muavinleri hapsolundu, icra başçıları hapsolundu, müxtəlif vəzifə sahibləri, hətta bələdiyyə sədrləri belə, ən kiçik ranglı məmurlar belə yalnız dövlət vəzifəsindən sui-istifadəyə deməli, rüşvət məsələsi digər məsələlərə görə həbslər olundu. Amma çox təəssüf ki, bu həbsləri... Yəni, təminat verə bilərikmi ki, artıq yoxdur rüşvət? Yəni, yox, biz təminat... icra hakimiyyətində rüşvət yoxdur, əslində bununla hakimiyyət, bağlandı məsələ. Əslində, hakimiyyət, hökumət öz-özünə təminat vermir bu məsələlərdə. Nəinki sizin, mənim və yaxud tutaq ki, bizim belə deyək də, kateqoriyada olan insanların bu məsələlə bağlı təminat verməsində. Çünki əgər belə deyək də, hökumət özü-özünə təminat versəydi, birinci icra başçısı həbs olunanla, kabinetində həbs olunandan sonra ikinci həbs olunmazdı, ikinci həbs olunandan sonra üçüncü həbs olunmazdı, bir nazir müavinindən sonra idarə rəisi həbs olunmazdı və s. və laxır məsələlərdə bir nazirlik reket, demək ölkənin milli təhlükəsizliyinin qarantı olan, onun təminatçısı olan bir nazirlik rəhbərliyi, nümayəndələri reket fəaliyyəti göstərməzdilər. Çox təəssüf edirəm ki, demək, bütün bunlar biri digərinə nümunə olmadı bu məsələlərdə. Mənim yadıma, bilirsiniz, bir hadisə düşdü. Deməli, Ford kifayət qədər çox maşın istehsal edirdi. Demək, o maşınların satmasında isə müəyyən çətinliklər çəkirdi. Ford düşündü ki, mən maşınları necə sata bileyim? Və iş adamıydı. Bir xeyli, deməli, bu məsələləri araşdırdıqdan sonra qərara gəldi ki, mən öz işçilərim üçün istirahət günləri demək, tətbiq edim. Çünki həmin vaxta qədər, bu 38-ci ilə qədər, demək 1938-ci ilə qədər istirahət vaxtları yox idi. Yəni, istirahət vaxtları tətbiq olunmurdu. İnsanlar 6-cı bazar günü demədən işləyirdilər və Ford demək, müəyyən bir istirahət günü müəyyən etdi. Bu da nədən ibarət idi? Çünki hər gün işləyən adam və 8-10 saat işləyən adamın nə maşın almağa həvəsi olmazdı, nə maşın sürməyə zamanı olmazdı. Çünki hər gün işləyir. Maşın sürmək üçün, əlbəttə, maşın sürmək üçün insanın bir istirahət zamanı olmalıdır. İstirahət zamanında insan istirahətə getmək üçün özünün nəqliyyatı olmasını düşünür. Müəyyən mərhələdən sonra onu əldə etmək vasitəsini düşünür və s. və laxır və kütləvi xarakter alır. Sözsüz ki, Ford'un deməli, bu eksperimenti çox müsbət nəticə verdi və demək, Ford'un işçiləri artıq öz istehsal etdiyi avtomobilləri deməli, almağa başladılar. Ford istədiyi nəticəni əldə etdi. Amma həmin işçilər elə düşünürdülər ki, sahibkar işçiləri düşünür. Əslində öz maraqları var. Əslində isə sahibkarın bəli, özünün şəxsi maraqları vardı, biznes maraqları vardı, kapital maraqları vardı və s. və laxır məsələlərdir, maraqları vardı. Demək, bizim hökumət də əslində o cür atır addımları. Məsələ dövlətçilik marağından deyil, bəzən bir məmurun, bir deməli neçə məmurun şəxsi marağından və yaxud məmur korpusunun şəxsi marağından irəli gələn məsələlərdir. Mən hesab edirəm ki, o dediyiniz ki, məsələ var ki, dövlətin aktivinə yazılır mənfi deməli saldo ilə, bu həmin o məmur kontingenti var ki, oliqarxlaşıb, kifayət qədər ciddi kapitala sahib olub, həmin kapitalın artırılması ilə bağlı onda müəyyən deməli, maddiyyata həvəs ehtirasları yaranıb və s. və laxır məsələlərdə o şəxslər sadə xalq haqqında düşünmür. Mən bir dəfə demək, televiziyaların birindən söyləmişəm və bu gündə təkrar edirəm. Deməli, 92-93-cü illərdə bilirsiniz ki, hakimiyyət zamanı maksimum çalışılırdı ki, ölkədə demokratik bir quruluş yaransın və deməli, sadə xalqın nümayəndələri demək, hakimiyyətdə təmsil olunsunlar və s. və laxır məsələlərdə. Mən həmin dövrdə kifayət qədər yüksək dövlət deməli, postunda olan bir şəxsin hakimiyyət dəyişəndən sonra onlar istifaya
göndəriləndən sonra həmin vaxtı mən jurnalist kimi fəaliyyət göstərirdim. Ona sual verdim ki, bəs hörmətli müəllim, siz demək ki, xalqın içərisindən gəldiniz, hakimiyyətin ən yüksək aləminə qədər çıxdınız, daha doğrusu vəzifələrdən birinə demək ki, təyin olundunuz. Oradan hakimiyyət necə görsənirdi? Adam gülümsündü. Yuxarıdan aşağı necə görürdü? Bəli, sözsüz. Necə görsənirdi? Xalq necə görsənirdi? Gülümsündü. Dedi ki, mən bunu söyləyə bilmərəm. Hətta müəyyən bir, belə deyək də, zarafat jesti də etdi. Dedi ki, mənə söz ver ki, ən azından 10 il bunu heç kim yanında deməyəcəksən. İndi uzun müddət keçir bu məsələlərdən. Mən nəinki 10 il, bəlkə də bir 15 ildən, 20 ildən sonra onu bir dəfə efirdə demişəm, ad çəkmədən və bugün də ad çəkmədən deyirəm. Mən üzr istəyirəm tamaşaçılardan da, yəni mən o deyilən ifadəni olduğu kimi demək istəyirəm, tamaşaçıların diqqətinə çatdıram. Dedi ki, həmin yerdən insanlar şuurlu qoyun kimi görsənir. İnanırsınız, mən deməli bir an o təcrübüm, təəssüfüm və heyrətim necə deyim, məni o normal düşüncədən kənarlaşdırdı ki, xalqın içindən çıxan, belə deyək də, o Nəyiminin Nəsimi filmində dərvişi müritlər boğmaq istəyəndə Nəyimi deyir ki, dəyməyin, əl saxlayın. Dərviş deyir ki, nahaq qoymadın ki, məni öldürən. Deyir ki, mən sənin sifətində insan əzabının son həddini gördüm. Sən bundan sonra kimsə pislik etməzsən. İnsan azabının son həddini bir zamanlar sifətində gördüyüm şəxs qısa müddətli hakimiyyət olimpinə qalxdı və oradan deməli inəndi və o indikdən sonra verilən suala əslində o səmiyyəti üçün təşəkkürümü bildirdim ki, sən səmmi cavab verdin mənə. Kimsə oynaya bilərdi, müəyyən artist gedə bilərdi. Amma adam, belə deyək də, ya səmiyyətindən, ya nədənsə adam etiraf etdi ki, bəs oradan sadə xalq bu cür görsənirdi. Əgər xalqın öz içərisindən çıxıb ehtiyacının nə olduğunu bilən, gecə ac yatmağın, ac körpəsini məktəbə göndərməyin, böyük övladının paltarını çox belə deyək də, primitiv vasitələrlə qısaldıb, kiçildib, digər kiçik övladına geyindirən o psixologiya, o təfəkkür, o həyat tərzi nə tanış olan, bilavasitə onu yaşayan bir şəxs əgər bu cür düşünürsə, bugün üçün fəaliyyət göstərən o məmur kontingenti var ki, onu demək olar ki, görməyiblər nə özləri, nə övladları, yaşamayıblar və bugün artıq həmin yerdən sadə xalqın necə görsənməsini yəqin ki, onların da içərisindən bir nəfər səmmi şəxs tapılacaq, ola bilməz ki, olmasın və o da zamanında etiraf edəcək. Bu xalq bağışlayandır, yəqin ki, o etirafdan sonra mən bugünə qədər uzun müddət keçməsinə baxmayaraq o şəxsin adını çəkmirəm, amma deməli, o məmurun adını çəkmirəm, sabiq məmurun, yəqin ki, onun da etirafını kimsə bu xalqa çatdıracaq və o da yəqin ki, müəyyən belə deyək də, o çərçivələrlə söyləyəcək. Ona görə də, hörmətli Məlahət xanım, bütün o qəbul olunan ki, qərarlar var. Dediyim kimi, bu bir Fordun, belə deyək də, bir biznes maraqlarına bənzir. Dövlət bizneslə, biznes formatında idarə olunmamalıdır. Menderesin bir gözəl sözü vardı, deyirdi ki, hökumət iqtisadi reformalardan, deməli, insanların sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılmasını bir kənara atıb baqqal dükanları açmaqla məşğul olacaqsa, o dövlətin sonu ola bilməz. Mümkün deyil. Bugün Azərbaycanda o millət vəkilinin dediyi fikrə bir də qayıdıram mən ki, məsəl üçün deyir, orta təbəqə məsələsi, siz də hər hansı bir yəqin ki, bir məhəllədə yaşayırsınız, mən də bir məhəllədə yaşayıram və s. Siz fikir verirsiniz mi, əvvəlki sayda məhəllə marketləri artıq yoxdur. Onların yerini, türklərin ifadə etdiyi kimi, zəncir marketlər alıb.
müxtəlif deməli şirkətlərə məxsus olan zəncir ki, fərdi bax, olaraq sahibkarlıq inkişaf eləsin. Bax bu orta təbəqənin olmamasını göstərir. Bəli, bu orta təbəqənin aradan çıxmasının səbəblərindən biri oldu. İkinci bir tərəfdən Menderesin dediyi bir həqiqətə çevrildi ki, bu çünki həmin şəxslər dövlətin zirehini öz arxalarına almadan, dövlətin belə deyək də onları qoruması formatında bir arxancılığı olmadan həmin o zəncir marketlərinin açmasında heç bir deməli imkanları olmazdı bu məsələlərdə. Ona görə də bugün artıq müxtəlif o mütəfəkkirlər var ki, onların dedikləri bugün özünü göstərir və bizim çox təəssüf edirəm ki, bizim bu demək çıxışımız, bizim bu təkliflərimiz, bizim bu sözlərimiz demək bəzən mənə İspan yazısı vardı 16-cı əsrdə demək Cervantes bir gözəl söz vardı. Deyirdi ki, alçağa yaxşılıq etmək dənizə su daşımağa bənzəyir. Çünki heç birinin demək mənası, əhəmiyyəti yoxdur. Dənizə nə gedirsiniz su daşıyın. Yəni o dənizdə artmaya, azalmaya hər hansı bir demək səbəb bilməyəcək. Pis adamlar da belədir. Mən hesab edirəm ki, hal-hazırda elə bir vəziyyət yaranıb ki, biz Qarabağın böyük bir hissəsini azad etmişik. Bizim belə deyək də Türkiyə kimi çox ciddi siyasi bir partnyorumuz var. Dost qardaş ölkələr var ki, məsəl üçün Pakistan, İsrail, digər timsalda demək nümunələr var ki, bizlə yaxın olan münasibətlərdə müəyyən bir ölkə ilə bağlı arxayınçılıqlarımız əmələ gəlib. Azərbaycan kasıb dövlət deyil. Azərbaycan kifayət qədər də olmasa demək maddi insanların təminatını müəyyən qədər yüksəldə bilən, təqaüdlərin artırılmasıdır, şəhid ailələrinə qayğının daha artırılmasıdır, qazilərin o təminatının yaxşılaşdırılmasıdır, təqaüdçülərin təqaüdüdür, əmək haqları ilə bağlı çox kifayət qədər deməli dönüş etməklə bizim bu imkanlarımız var və bu tarixi şəraitimiz də var, həm də bugün. Bugün də gec deyil. Mən çox üzr istəyirəm Bakir bəy.